Salam dəyərli izləyicilər. Azərbaycanda ən ucuz evi tikdirmək neçəyə başa gələr? Gəlin bunu sizinlə bir yerdə aydınlaşdıraq. Dəyərli izləyicilərim, ilk olaraq Azərbaycan qanunvericiliyinə uyğun olaraq hər bir şeyi burada qeyd edəcəm, sizinlə toxunacaq və həmin evi neçə sot torpağına tikmək olar, ona da toxunacaq bir yerdə. Gəlin baxaq. İlk olaraq bir otaqlı evdən danışırıq və bir otaqlı evdə minimum 15 kvadrat olmalıdır bir ümumi otaq. Ondan sonra onun mətbəxi çox kiçik olur və buna kiçik mətbəxçilik demək olar. O isə 5 kvadrat olmalıdır. Ondan sonra vanna otağı 3 kvadrat və hol isə giriş, yəni o da 3 kvadrat olmalıdır. Gəlin bunu hesablayaq. Bu edir 26 kvadrat. Evin daxili ölçüsü 26 kvadrat olacaq. Bunun isə xarici ölçüsünü götürsək, bu da təqribən eləyəcək 36 kvadrat gördüyünüz kimi. Deməli, Azərbaycanda ən kiçik evi standartı 36 kvadratdır. İndi bunun gəlin qanuni bölüntüyə uyğun olaraq neçə sot torpaqda yerləşməsinə bir baxaq. 36-nı da bölək 0,4-ə. Bu da eləyəcək 90. Deməli, bir evi 90 kvadratlıq torpaqda tikmək olar. Yəni, bir sotdan da az. Yəni, bir sotluq torpaqda biz belə bir 36 kvadratlıq ev tikə bilərik. Əzizlərim, bəs bu neçəyə başa gələcək? Əgər bizim şirkət tərəfindən sizin üçün bu evin tam tikintisi və təmiri ekonom paketlə bir yerdə olsa, yəni hər bir standarta cavab verən 16.920 manata bu ev tam başa gələcək. Hətta bunu sizin üçün qırmızı ilə yazım. 16.920 manata bu sizin üçün tam tikinti və təmiri başa gələcək. Dəyərli əzizlərim, sizlər üçün belə bir mövzuda çəkiliş etdik. Bu evləri özünüz üçün də tikdirə bilərsiniz və yaxud da qazanc məqsədli də kirayə məqsədli də tikdirmək olar. Nə suallarınız olarsa və yaxud da bu evin tikintisini həyata keçirmək istəyərsinizsə bizə müraciət edə bilərsiniz.